Heydər Əliyev sarayında görkəmli Azərbaycan piyanoçusu ve bəstəkarı caz ustası Vaqif Mustafazadənin anadan olmasının 75 illiyinə həsr edilmiş yubiley gecəsi keçirilib. Sarayın foyesində sənətkarın həyat ve yaradıcılığını əks etdirən fotosərgi nümayiş olunub. Yubiley gecəsi Vaqif Mustafazadənin həyat yoluna həsr olunmuş video çarxlar təqdim edilib. İlk olarak əməkdar artist Teyyub Aslanovun ifasında muğam təqdim edilib. Sonra Fuad İbrahimovun dirijorluğu ilə Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının Gənclər Kamera Orkestri Vaqif Mustafazadənin fortepiano ve orkestr üçün konsert əsərini səsləndirib. Salist kimi xalq artisti Fərhad Bədəlbəyli çıxış edib. Yubiley gecəsində Cəngi qrupu, xalq artisti Ənvər Sadıqov, Qaya Dövlət Ansamblı Caz Trio, Rast qrupu Rəşid Behbudov adına Azərbaycan Dövlət Mahnı Teatrının Estrada Simfonik Orkestri, əməkdar artist İsvar Sarabski çıxış ediblər. Vaqif Mustafazadənin 75 illik yubileyini qeyd edir. Əlbəttə ki, Vaqif Mustafazadə bizim xatirimizdə, bizim yaddaşımızda çılğın, istedadlı, bəstəkar, piyanoçu, musiqiçi kimi yadımızdadır və bugünləri Vaqif Mustafazadənin ifaçılıq məktəbi Azərbaycanda caz ifaçılığı caz ifaçılığı istiqamətində çoxlu gənc ifaçılar üçün bir nümunədir. Bir gün çox şadam ki, bu gözəl binada Vaqifin 75 ili keçirilir. Dostlardan başqa burada çox cavanlar var, hansı ki bəlkə də onu ancaq eşidiblər, onun gözəl musiqisini. Mənə elə gəlir ki, bugün Vaqifin adı günü 75 illiyi, o da ruhu şad olardı, eşitsəydi ki, belə gözəl konsert keçirilir. Biz xoşbəxt xalqız ki, bizim belə bir şəxsiyyətlərimiz yaşayıb yaradıq. Mən şəxsən özüm uşaqlıqdan baxmayaraq ki, qarman ifaçısı olaraq, bəli, yəni çox qulaq asmışam, dinləmişəm, qidalanmışam. Ümumiyyətlə, haradasa piyanoya, piyanoya sevgimi oradan almışam. Qeyd edək ki, Vaqif Mustafazadə 1940-cı il martın 16-sında Bakıda, İçərşəhərdə dünyaya göz açıb. 1963-cü ildə Asəf Zeynallı adına Bakı Musiqi Kollecini bitirib, Bakı Musiqi Akademiyasına daxil olub. Xalq musiqi muğamındakı improvizasiyalarında caz elementləri görmüş və orijinal bir janr ortaya çıxarmış Muğam Simfoniyasının müəllifi Vaqif Mustafazadə 1979-cu ildə Azərbaycan Respublikasının əməkdar artisti fəxri adına layiq görülür. 1982-ci ildə artıq ölümündən sonra Azərbaycan Dövlət Mükafatına layiq görülüb. O, 16 dekabr 1979-cu ildə Daşkənddə qastrol zamanı ürək tutmasından vəfat edib. Bakıda dəfn olunub. Səbiyə Əliyeva, Zaurə Əmirova, Samir Paşayev, Səs TV.